Kriminalaz.com saytının baş redaktoru Anar Məmmədovun işi üzrə şahid qismində ifadə verən Gəncə şəhər baş polis idarəsinin əməkdaşı olmuş Gülnar Muradova təzyiq nəticəsində işə cəlb olunduğunu deyir. Fevralın 19-da məhkəməyə məcburi qaydada gətirilən şahid deyir ki, Anar Məmmədova qarşı heç bir ifadə verməyib. Kəpəz rayon polis şöbəsinə çağırılaraq baş redaktora qarşı ifadə verməyə məcbur edilib. Anar Məmmədov Gülnar Muradovanın ona göndərdiyi səsli mesajın məhkəmədə səsləndirilməsini hakimdən xahiş etsə də rədd edilib. Həmin mesajda şahid həyat yoldaşının şərhlənərək saxlandığını və təzyiqlər nəticəsində Anar Məmmədovun əleyhinə ifadə verməyə məcbur edildiyini deyir. Şahid səs yazısında deyir ki, həyat yoldaşı Gəncədə işlətdiyi Qızıl Ev çay evində baş vermiş kriminal hadisə ilə bağlı şərhlənərək həbs edilib. O yaşadığı evdən zorla aparılıb. Bundan sonra Gülnar Muradova polis şöbəsinə çağırılıb və Anar Məmmədova qarşı ifadə verməsi tələb edilib. Baş verənlər barədə danışan Anar Məmmədov isə deyir ki, Gülnar Muradova hadisədən xeyli əvvəl onlara şikayətçi kimi müraciət edib. Gülnar Muradova əvvəllər Gəncə şəhər baş polis idarəsinin sabiq rəisi general-mayor Rasim Musayevin köməkçisi işləyib. 2018-ci ilin may ayında mənimlə əlaqə saxlayaraq Gəncədə işlətdiyi çay evində baş vermiş kriminal hadisə ilə bağlı şikayətini bildirib. Problemin ölkənin hüquq mühafizə orqanı rəhbərlərinin diqqətinə çatdırmağımı istəyir. Ondan müsahibə aldım, müsahibənin gedişində mənə Rasim Musayevin köməkçisi olduğunu dedi, deyə Anar Məmmədov bildirib. Baş redaktor deyir ki, vətəndaşların bu cür üz-üzə qoyulması praktikasına son qoyulmalıdır. Çox istərdim ki, istintaq və məhkəmə orqanları şahidin mənə təqdim etdiyi sübutları nəzərə alsınlar. Təsəvvür edin, şahid özü ağır durumdadır. Həyat yoldaşının həbs ediləcəyi ilə qorxudularaq jurnalistə qarşı ifadəsi alınır. Gülnar Muradovanın səs yazısını sizə təqdim edirik. Anar, çox xahiş edirəm. Artıq tərəncədəm. Mən indi çıxmaq istəyirəm, Bakıya prosto burada bunu bıraxmaq istəmirəm. Ətrafı budur. Qızıl çayəbindəki Onur Kriminal hadisə ilə bağlı dedi ya, onların üstünə duracaqsan, həm də ki, Elmar Vəliyevin hadisəsindən bağlı, bak, bunların hamısının sanlı səsini yayılır. Orada kriminal ailənin üzvlərinin, iştirakının, istintaqının açılmasında, cinayətkarların yaxalanmasında, hər birində mənim köməkliyim olur ki, cinayətkar yaxalansın. O cinayətkarın yaxalanmağına köməkliyə eləmişəm və Gəncə polisi Faiq Çabanova qıcıq gəlir, məndən qərəzli olur. Və məni bir ay bundan qabaq özün bildiyin kimi sənin istintaqınla bağlı Bakıya apartdırdılar. Gedirsən, istintaqa apartdıranda deyirsən ki, Anar qeyri qanunu rəsmi internetdə şayələri yayır. Mən də o rəsmi şayələri sənin üzünə durmalıydım. İstintaq zamanı sənin üzünə durub, üç şahidlə, üç nəfər də mənim ətrafında şahid sənin üzünə durmalıydı. Lakin durmadı. O zaman sentyabrın 11-də, 10-da belə mənim qabama şərt qoyulub, atmışdım səs yazmalarında. 11-də yoldaşıma cinayət işi açdırıb. Həmin o Qızıl Ev hadisəsində bağlı qalmış işte, 6 nəfər azadlıqdadır. Mənim yoldaşım Faiq Şabanov həbs elətdirdi evin içində. Ailənin, görüntü də var, ailənin uşağın içində Gəncə polisi onu zorla aparır. Amma mənim çox xahiş eləm, mən bu səsimi yayındırmaq olur, yayınsın. Yayındırmaq olmur, görüntü eləyim. Nə qədər Gəncə şəhərində bu kriminal davam edəcək? Elə kriminalı yaradan, demək elə Faiq Şabanovun öz kollektividir. Niyə Gəncə, niyə Azərbaycan polisinin adını ləkələyirlər? Niyə şərəfli layiqətli polisimizin adını ləkələyirlər? Yaxşıların adını niyə ləkələyirlər? Nə istəyirlər? Gücləri mənə mi çatır? Mənə çatırsa qoy mənə çatsın. Xahiş eləyirəm. Bu videonu bütün dünya görsün. Bütün dünya. Tək Azərbaycan saytı yox, bütün dünyaya yayımlayırsan, qoy Azərbaycan oğulları görsün ki, nə tər şərəfsiz nağara çalanlar var.